Yeni Azerbaycan Partisi'nin çok parlak geleceği var. Yeni Azerbaycan Partisi daim yaşayacak. Yeni Azerbaycan Partisi nəinki Azerbaycan'ın, Cənubi Qafqazın en büyük siyasi partiyasıdır. Partiyamızın büyük ənənələri var. Ulu öndər Heydər Əliyevin 1992-ci ildə dövrün və xalqın tələbi ilə yaratdığı Yeni Azərbaycan Partiyası ölkənin siyasi həyatında mühüm mərhələnin başlanğıcını qoydu. Əsas fəaliyyətini müstəqil Azərbaycanın inkişafı, dünyada siyasi nüfuza və rola sahib olması, qüdrətlənməsi istiqamətində quran təşkilat, dövlətçilik konsepsiyasının ideoloji işin uğurla həyata keçirilməsində mühüm rol oynadı. Qısa zamanda etimadı doğrulan, üzvləri sürətlə artıran partiya xalqı öz ətrafında birləşdirməklə aparıcı siyasi qüvvəyə çevrildi. Azərbaycanın 18 yaşdan yuxarı olan vətəndaşlarının hər 10 nəfərindən biri öz siyasi taleyini Yeni Azərbaycan Partiyası ilə bağlayıbdır. Bu partiyanın rəhbəri İlham Əliyevlə bağlayıbdır. Bu sadəcə olaraq hesab edirəm ki, say deyil, statistika deyil, bu Azərbaycan vətəndaşlarının öz taleyini seçim edərək Yeni Azərbaycan Partiyası və təbii ki, onun sədri İlham Əliyevlə bağlamaqlarından ibarət olan tarixi seçimləridir, tarixi qərarlarıdır. Yeni Azərbaycan Partiyası 31 illik fəaliyyəti ilə bu inamı, bu etibarı qazanıbdır və bu etibarla da yaşayır. Zəngin siyasi təşkilatçılıq təcrübəsi qazanan partiya ölkədə ümummilli həmrəyliyə və birliyə nail oldu. Xalqımız Ulu Öndər Heydər Əliyevin ideyalarını davam etdirən dövlət başçısı partiyanın sədri İlham Əliyevə arxalanaraq parlaq gələcəyini təmin etdi. Bu həmrəylik Azərbaycanın ərazi bütövlüyünün və suverenliyinin tam bərpası ilə daha da möhkəmləndi. Üzvlərinin böyük əksəriyyətini təşkil edən gənclər Azərbaycanın 2-ci Qarabağ müharibəsində qazandığı tarixi qələbədə müstəsna rol oynadı. 92-ci ildə yaranmış Yeni Azərbaycan Partiyası Heydər Əliyevin siyasətinin aparıcı qüvvəsi oldu. Partiya bu müddət ərzində böyük bir yol keçibdi. Son 7-ci qurultaydan sonra yeni islahatlar aparıldı. Yeni Azərbaycan Partiyasının nəzdində təzə struktur yaradıldı, Veteranlar Şurası yaradıldı və partiyanın fəaliyyətində yeni bir dövr başladı. Ardıcıl təşəbbüslərlə çıxış edən Yeni Azərbaycan Partiyası ölkədə sağlam rəqabət və konstruktiv siyasi diyaloq mühitini formalaşdırdı. Yeni Azərbaycan Partiyasının Azərbaycan siyasi mühitində bir özəl yer qazanmasının əsas səbəbi onun Heydər Əliyev adı ilə bağlı olmasıdır. İndi 15 il, 20 il əvvəlki münasibət deyil. Partiyaların hamısı Azərbaycanın ümumi maraqları ətrafında birləşirlər. Azərbaycanın inkişafına, qələbədən sonra azad olmuş torpaqlarımızın bərpasına çalışırlar. Məhz Yeni Azərbaycan Partiyasının iqtidarı zamanı və Yeni Azərbaycan Partiyasının rəhbəri, sədri, Prezident İlham Əliyevin iqtidarı zamanı Qarabağ işğalçılardan azad edildi. Azərbaycan torpaqlarını erməni işğalından azad edib və bütün sərhədlərində, bütün ərazisində suverenliyini tam bərpa edə bilib. Və təbii ki, hər bir iqtidar partiyası üçün, hər bir prezident üçün bundan böyük şərəf, bundan böyük bir ad varmı? Regionun qüdrətli dövləti olan Azərbaycan bugün dünya miqyasında beynəlxalq təşkilatlarda sayılıb seçilən ölkələrdən biri kimi nüfuz və rolunu artırır. Yeni Azərbaycan Partiyası uğurlu beynəlxalq fəaliyyəti ilə ölkəmizin əlaqələrinin genişlənməsinə əlavə imkanlar yaradır. Adalet və Kalkınma Partisi ilə Yeni Azərbaycan Partisi iki dövlət bir millet şiarına uygun bir biçimde işbirliği içerisinde yollarına devam ediyorlar. Çok güzel alanlarda işbirliği protokolleri imzaladık ve her iki ülkenin de inkişafı için bu işbirliği protokolleri her iki partide de yol haritası olarak belirlendi. Yeni Azərbaycan Partiyasının üzvlərini təbrik edərək uğurlar arzulayıram. Son illər Azərbaycan-Gürcüstan əlaqələri daha da inkişaf edib. Strateji əməkdaşlığımız genişlənib. Biz öz xalqımıza nə arzu ediriksə, dost və qardaş Azərbaycana, onun xalqına da eynisini arzulayırıq. Uğur, sülh və firavanlıq. İnanıram ki, Gürcü Arzusu Partiyası ilə Yeni Azərbaycan Partiyası arasındakı əməkdaşlıq daha da güclənəcək.
success, prosperity. Sıralarında 800 minə yaxın üzvü birləşdirən Yeni Azərbaycan Partiyasının ölkəmiz və xalqımız naminə qarşıda hələ neçə böyük hədəfi var. Südabə Cahangilli, Nübar Rzayeva, Elnarə Həsənova, Elvin Qəhrəmanov, Rauf Məmmədov, ASTV Xəbər.